İki çevrənin yalnız bir neçə mümkün qarşılıqlı vəziyyəti mövcuddur. Çevrələr kəsişmir və bir-birinin xaricində yerləşir. Nəzərə alın ki, onların mərkəzləri arasındakı məsafə iki radiusun uzunluqlarının cəmindən böyükdür. Əgər bu çevrələr daxildən kəsişmirsə, onda onların mərkəzləri arasındakı məsafə iki radiusun uzunluqlarının fərqindən kiçikdir. İndi bu çevrələrin xaricinə toxunan çəkilib. Nəzərə alın ki, çevrələrin mərkəzləri arasındakı məsafə iki radiusun uzunluqlarının cəminə bərabərdir. Əgər çevrələrin daxilinə toxunan çəkilibsə, onda onların mərkəzləri arasındakı məsafə iki radiusun uzunluqlarının fərqinə bərabərdir. Nəzərə alın ki, əgər bu çevrələr iki fərqli nöqtədə kəsişirsə, onda onların mərkəzləri arasındakı məsafə iki radiusun uzunluqlarının fərqindən böyükdür, cəmindən isə kiçikdir. Əgər çevrələrin mərkəzləri üst-üstə düşürsə, onda biz bu çevrələrə konsentrik çevrələr deyirik.